Bəzi sosial şəbəkə istifadəçilərinin güya Şuşada hərbi qulluqçumuzun vəfat etməsi ilə bağlı yaydığı xəbər həqiqətə uyğun deyil. Bu barədə Müdafiə Nazirliyindən Qafqaz İnfonun sorğusuna cavab olaraq bildirilib. Eyni zamanda bildiririk ki, Kəlbəcər rayonu ərazisində əsgər Şükürov Elmir İlham oğlu qeyri-döyüş şəraitində vəfat edib. Faktla bağlı cinayət işi başlanılıb, araşdırma aparılır, məlumatda qeyd olunub. Allah rəhmət eləsin. Gəncə şəhərində 3 avtomobilin iştirakı ilə yol qəzası baş verib. Hadisə Nizami Gəncəvi prospektində 6 nömrəli orta məktəbin yaxınlığında qeydə alınıb. Baz 2107, Daigo və Kia markalı avtomobillərin iştirakı ilə nəticələnən zəncirvari yol qəzasında 1992-ci il təvəllüdlü Rəman Cəlilova xəsarət alıb. O, Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.